şərtimə baxan yoxdur. İcra qarşısının qəbuluna gedirəm, ağzıma vuruş qaytarırlar. Mənim ümidim qalıb qardaş prezident, Türkiyənin prezidentinə, Tayyip Erdoğana. Xahiş edirəm, ondan daha köməkliyi eləsin. Kanalımıza müraciət edən Kəlbəzər rayonundan məcburi köçkün düşmüş Tərtər sakini Bayramova Şəfiqə Nəbi qızı bildirir ki, müharibə zamanı onun yaşadığı evin ön və arxa tərəfinə top mərmiləri düşərək evinə ziyan dəyib. Həyətdə saxladığı mal qarası və toyuq cüzəsi də tələf olub. Bakıdan gələn komissiyanın ona dəymiş ziyanı düzgün araşdırmadığını, evinə yüngül ziyan dəyən vətəndaşlara 10-12 min manat, ona isə 1000 manat dəymiş ziyan hesablandığını deyir. Evinin içərisində əşyalarının yararsız olduğunu və yaşanmaz vəziyyətə düşdüyünü deyir şikayətçi. Məsələ ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinə, 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya, ölkə başçısı İlham Əliyevə və prokurorluğa məktub ünvanlasa da məktubları cavabsız qalıb. Məsələ ilə əlaqədar Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov isə heç onlarla maraqlanmadığını deyir. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə tutaraq ona köməklik göstərilməsini xahiş edir. Həmin görüntüləri sizlərə təqdim edirik. Mən Bayramova Şəfiqə Nəbi qızı, Kəlbəcər rayonu Köçəqəyi kəndindənəm. Hal-hazırda məcburi köçkün kimi Tərtər rayonu Həzəməyi kəndində yaşayıram. 25-30 ilə yaxındır ki, biz burada yaşayırıq. Bura Tərtər Həzəməyi kəndi. Vaxtı ilə Erməniyə ən yaxın kətlərdən biri də bu kətdir. Tərtər rayonu Həzəməyi kəndi. Neçə illərdir burada qorxa-qorxa stres keçidə-keçidə yaşamışıq. Və 44 günlük sentyabrdan başlayaraq 44 günlük müharibə nəticəsində mənim evimin Tərtərin Həsənbəy kəndində evimin qabağına top düşmüşdür və arxasına iki tərəflərdə damma top düşübdür, evimin qabağına arxasına da düşüb, hər şeyin ziyan çəkmişdir. Evimdir, damım, daşım, hamısı dağılıb, top düşüb damımın içinə. İçində olan toyuğum, cücəm, hər şeyin, malım, qoyun, hər şeyin qırılıbdır və bunun heç biri ödənilmir. Mənim evimə top qabağım düşüb, işi verdi, pəncərəsi, evimin içinin əşyaları, televizorum, yorğanım, döşəyim, hər şeyim, hamısı pis gündə, pis vəziyyətdədir. Şifanerim, hamısı qəlpələr, hamısı dolub, içinin yararsız vəziyyətdədir. Və Bakıdan gələn, şəhər salmadan gələn kəmsiyələr gəlib evimə baxış keçirdiblər və mənim kart ayrılma, kartla mənim 1000 manat pul götürülübdür. Mən də bu kartı da götürürüm. Getmişəm icra hakimiyyətinin yanına, Müstəqim Məmmədovun yanına. Deyirəm Müstəqim Məmmədov, siz Tərtərin icra başçısınız. Təmsiyyələr, şəhər sadmadan gələn təmsiyyələrlə bir yerdə onların baş müavini kimi sizin Abbas müəllim iştirak edib onların üstündə. Və mənim evim bu boyda ziyan çəkir, mənim təsərrüfatıma bu boyda ziyan dəyir. Mənim təsərrüfatımın evinin əşyasının pulu niyə düzgün ödənilmir? Evi dağılmayana, pəncərəsi qırılmayana 12 min, 10 min pul vermişsiniz, mənim də ziyan çəkir-çəkər. Mənim 1000 manat pul alıb, deyir bizlik deyil, bizlik deyil, kimə zəng edirəm, hara gedirəm, deyir məni deyir ki, prezidentimizə, Mehriban xanıma, prokuraturiya, Fövqəladə Halların başçısına, böyüyünə, hamısına məktub yazı göndərmişəm və məktubum cavabsızdır, cavabı gəlmir, heç nə yoxdur, bir aydan çoxdur ki, mən bilmirəm dərdimi kimə deyim, nə təyirəm. İki dənə uşaqla qalmışam şikaf məktəbində, Tərtərin şikaf məktəbində yerləşmişik. Biz indi orada qalırıq. Hakimiyyətçi Müstəqim Məmmədov bir dəfə gəlib şikaf məktəbində qalır. Bir dəfə gəlib baxmır ki, görür elə bunlar ölüb, qalıb, arıqlarmı, toplarmı, heç kim baxmır. Top gəlib düşəndə evin dalına. Gəlpəsi girib təmiz, həm də bal vurub oynadıb, deyir qırılıbdır, pis günlərdir. Mən onu tərzəndən nətər alım. Mən bunu 1000 manatla evin içinin ayını alım. Uşağımın beşiyinə kim hamısı qəlpələr dolub qırılıbdır. Xalada inimiz balı vurub təmiz aşırdıb, hamısında qırılıbdır, yararsız vəziyyətdədir. Gedirəm istədim Məmmədova deyirəm, başçıya deyirəm, başçının köməkçisinə. Deyirəm, adiyyələr şər atsanma. Deyirəm, nə şər atmam, sənin nəyinə şər atacağım mən, sənin haqqımı tələb edirəm ki, mənə dəyən ziyan düzgün ödənsin. Evi dağılmayana 12 min, evi dağılmada 1000 manat. Haqsızlıqdır axıldı, mən kimə deyim, şikayət edirəm, şikayətimə baxan yoxdur. İcra qarşısının qəbuluna gedirəm, ağzıma vuruş qaytarırlar. Mənim ümidim qalıb qardaş prezident, Türkiyənin prezidentinə, Tayyip Erdoğana. Xahiş edirəm, ondan daha köməkliyi eləsin. Evin üstün təmiz deyilmə deşiyi olub, pəncərələri, qapıları, evin hamısını top arxasına düşüb çat gedir. Mənə gətirib bir dənə, beş dənə şifer pəncərə yazıblar, bilmiyor, şokda simet yazıblar. Yaxşı, mənim evimin üstünü kim dəyişəcək, mənim evimi çat gedib hamısını. Xahiş edirəm, cənab prezidentimiz, mənə köməkliyi eləyin, mənim evimin əşyasının pulu, mənim
təsərrüfatıma dəyilən pul, damma daşıma dəyilən pul düzgün ödənilsin. Sizdən xahiş edirəm artıq dərəcədə.